Azərbaycan sülh məramları Kabil Hava Limanında Əfqan xalqına su paylayıb. Sosial şəbəkələrdə paylaşılan bu görüntülər izləmə rekordu qurub. Kanal 13 olaraq həmin görüntüləri təqdim edirik. Ha. Polis yox, əskər, Azərbaycan əskəri. Əskərdir. Su. Ab, ab. Nə söz? Sa? Ha. Polis yox, əskər, Azərbaycan əskəri. Əskərdir. Su. Ab, ab. Nə söz?